وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Qədərlə bağlı olan dərslərimiz davam edir. Bugünkü dərsimiz 10-cu dərsdir. Bu dərsimizdə inşallah qədərin 3-cü mərtəbəsi olan Əl-Məşiyyə mərtəbəsi haqqında danışacağıq. Əl-Məşiyyə, yəni Allahın məşiyyəti, yəni Allahın istəyi. Necə bilirsiniz, qədərin mərtəbələrindən biri də Allahın istəməsidir. Əl-Məşiyyə. Birincisi Əl-İlim, ikincisi Əl-Kitabə, üçüncüsü Əl-Məşiyyə. Bundan qabaq olan iki mərtəbəni, elm və Əl-Kitabə mərtəbələrini qeyd etdi. Yəni, o iki mərtəbə ilə əlaqəli olan qaydaların şərhini, izahını danışdıq. Bugün isə üçüncü mərtəbə olan Əl-Məşiyyə, Allahın məşiyyəti, bununla bağlı olan qaydanı zikr edəcəm. Deməli, üçüncü mərtəbə altında, üçüncü mərtəbə ilə əlaqəli olan birinci qaydamız belə adlanır. Allahın istəyi muradının olmasını və olmamasını lazım edir. Diqqətlə qulaq asın, bu bizim qaydamızdır. Yenə təkrar edirəm, Allahın istəyi muradının olmasını və olmamasını lazım, yəni vacib edir. Nə deməkdir bu qayda? Diqqətlə qulaq asın, inşallah izah edəcəm, sonda sizə aydın olacaq. Qaydanın mənası odur ki, Allah təbarəkə və təalə nəyi istəyirsə, muradını, yəni istədiyi şeyin olmasını vacib edir. O mənada ki, Allah nəyi istəyirsə, onun mövcud olması vacibdir. Və nəyi istəmirsə, onun olmaması vacibdir. Aydındır? Yəni, qaydanın izahı budur. Ona görə fikir versəniz, qaydamız belə adlanır. Muradının olmasını və olmamasını lazım edir, yəni vacib edir. O mənada ki, nə istəyirsə, o olmalıdır. Nə istəmirsə, o olmamalıdır. Aydındır? İndi fikir verin. Allahın istəyi muradının olmasını və olmamasını lazım edir. Yəni bu qayda inşallah ki aydın oldu. Deməli, Allah təbarəkə və təalə hər bir şeyin olub və ya olmamasını öz istəyi ilə əlaqələndirib. Diqqətlə qulaq asın. Allah subhanəhu və təalə hər bir şeyin olub olmamasını öz istəyi ilə əlaqələndirib. Yəni, o nə istəyir olur, nə istəmirsə olmur. Məsələn, bir insan kitabxanaya gedib kitab almaq istəyir. Gedir kitabxanaya, lakin kitabı almır. Bu zaman deyirik ki, Allah Teala onun kitab almasını istəmədi. Aydındır? Çünki əgər Allah istəsəydi ki, o kitabı alsın, mütləq almalı idi.
Ona görə deyirik ki, olub olmayanlar hamısı Allahın istəyi ilə əlaqəlidir. Yəni, ola bilməz ki, Allah istəsin, amma o şey baş verməsin. Ola bilməz. Həmsinin, ola bilməz ki, Allah bir şeyin olmasını istəməsin, amma o şey olsun. Aydındır? İndi burada diqqət edin. Burada deyəndə ki, Allahın istəyi, yəni Allahın istəyi deyəndə burada kövni istəy qəst edilir, nəzərdə tutulur. Necə bilirsiniz, var kövni istək, var şəri istək. Bunları inşallah, yəni hamısını öz məqamında, yerində ətraflı izah edəcəm. Lakin burada qeyd etdim ki, hətta biləsən ki, Allahın məşiyyəti dedikdə kövni məşiyyəti nəzərdə tutulur. Yəni, agah olasan. Və necə bilirsiniz, Allahın kövni istəyi mütləq baş verməlidir. Amma şəri istəyi ola bilsin ki, baş verməsin. Aydındır. Məsələn, Allah Teala qullarından istəyir ki, hamısı təslim olsun. Hamısı ibadət etsin. Lakin, bütün insanlar təslim olub yoxsa yox? Cavab yox. Deməli, burada Allahın istəyi baş vermədi. Lakin bu istəy Allahın şəri istəyidir. Allah şərən istəyib ki, qulları iman gətirsin. Lakin baş verməyib. Deməli, şəri iradəsi baş verə də bilər, verməyə də. Ona görə də bilməlisən ki, Allah təbaraka və təalə şəri iradəni istəyirsə, deməli, onu sevir. Yəni, Allah təbaraka və təalə şərən istəyir və sevir. Lakin bu sevdikləri baş verə də bilir, verməyə də bilir. Amma Allahın kəvni istəyi belə deyil. Allah təbaraka və təalə kəvnən nə istədisə mütləq baş verməlidir. Baş verməməsi mümkün deyil. Burada artıq məhəbbət fərq etmir. Diqqətlə qulasın. Burada artıq məhəbbət fərq etmir. Yəni, Allahın sevməsi fərq etmir. O mənada ki, bəzən Allah sevmədiyi şeyləri də istəyir. Bəzən Allah sevmədiyi şeyləri də istəyir. Və daha aydın olsun deyə bir də izah edirəm, diqqətlə qulasın. Və biz bilirik ki, Allah həm şərən istəyir, həm də kəvnən istəyir. Belə deyək, Allahın iradəsi, yəni istəyi iki qismə bölünür. Diqqətlə qulasın. Şəri istəy, kəvni istəy. Şəri istəyin muradifi, yəni sinonimi və ya başqa cür deyəsi olsaq, həm mənası məhəbbətdir. Şəri istəyin həm mənası məhəbbətdir. Yəni, Allah təbarəkə və təalə şərən istəyir ki, sən iman gətirəsən və bunu sevir. Lakin, şərt deyil ki, Allahın bu istəyi baş versin. Yəni, şərt deyil ki, Allahın bütün sevdiyi şeylər olsun. Şərt deyil. Əgər belə olsaydı, bütün müsəlmanlar müsəlman olardı. Bütün insanlar müsəlman olardı. Aydındır. Və bunu biləndən sonra, indi baxın kəvni istəyə. Allahın kəvni istəyi sevgini, məhəbbəti lazım etmir. Ona görə də deyirik ki, bəzən Allah sevmədiyi şeyləri də istəyir. Bununla da bildik ki, bütün məxluqatın var olması Allahın istəyi ilə bağlıdır. Və bu nəyə
dəlalət edir Allahın rübubiyyətinə. Yəni, kainatda elə bir şey yoxdur ki, baş versin və Allahın istəyi ilə olmasın. Yəni, elə bir şey yoxdur. Yəni, hər şey Allahın istəyi ilə olur. Deməli, bütün hər şeyi idarə edən Allah təbaraka və təalədir. Bu da Allahın həqiqi rübubiyyətinə dəlalət edir. Subhanallah, əgər kainatda onun istəmədikləri baş verərsə, bu zaman deyə bilərikmi Allah hər şeyi idarə edəndir? Cavab yox. Yəni, necə idarə edir ki, onun istəmədikləri şeylər baş verir? Bununla da bilirik ki, Mu'təzilə əqidəsi batil əqidədir. Nəyə görə? Mu'təzilə bu məsələdə haqqa isabət etməyib. Görün, nə deyiblər? Mu'təzilə deyir ki, yəni Mu'təzilə əqidəsi Allahın məşiyyətini inkar edir. Onlara görə qulun istəyi Allahın istəyini üstələyir, subhanallah. Yəni, hesab etsək ki, insan da bir şey istəyir, Allah da bir şey istəyir. Bu zaman insanın istəyi qabağa çəkilir. Və bu da Allahın rububiyyəsini inkar etməkdir. Əslində, bu ora aparır. Ona görə də Mu'təzilə heç vaxt belə dua etmir. Fikir verin. Məsələn, onlar demirlər heç vaxt, Allahım, məni müvəffəq et və ya Allahım, məni hidayət et. Niyə bu cür dua etmirlər? Ona görə ki, hətta istəsə də sən hidayət olasan, lakin sən özün istəməsən, o baş verə bilməz. Subhanallah. Yəni, onlar bu cür fikirləşir. Yəni, mən istəməsəm, Allah bacarmaz məni hidayət etsin. Yəni, mənə hidayət verməyi bacarmaz. Deməli, bununla da bildik ki, Mu'təzilə əqidəsi batildir. Bunları bildikdən sonra keçək bu zikr etdiyimiz qaydanın dəlillərinə. Yəni, bu qaydanın dəlili nədir? Allah təbaraka və təalə buyurur, وَلَوْ شَاءَ اللَّهِ لَجَعَلَكُمْ أُمَّةً وَاحِدًا. Əgər Allah istəsəydi, sizi vahid bir ümmət edərdi. وَلَكِنْ يُضِلُّ مَنْ يَشَى وَيَهْدِي مَنْ يَشَى. Lakin o istədiyini azdırır, istədiyini doğru yola yönəldir. Fikir verin. Burada Allah tabaraka və tealə vahid bir ümmətin olmasını öz istəyinə bağladı. Yəni, əgər o istəsəydi, bunu edərdi. Fikir verin. وَلَوْ شَاءَ اللَّهِ لَجَعَلَكُمْ أُمَّةً وَاحِدًا. Yəni, vahid bir ümmətin olmasını Allah bağlayır öz istəyinə. Allah istəsəydi, edərdi. Aydındır. Başqa bir ayədə Allah subhanahu və tealə buyurur ki, وَلَوْ نَشَاءُ لَجَعَلْنَا مِنْكُمْ مَلَائِكَةً فِي الْأَرْضِ يَخْلُفُونَ. Əgər istəsəydi, yeryüzündə içinizdən sizi əvəz edəcək mələklər yaradardıq. Bu və bu kimi ayələr dəlalət edir ki, Allah nə istəyir olur və nə istəmirsə olmur. Həmçinin hədisdə varid olub, hədisə fikir versəniz, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Allah kimə xeyir istəyirsə, onu dində fəqih edir. Məşhur hədisdə eşitmisiniz. Bu hədisdə görsənir ki, bir şeyin mövcud olması Allahın iradəsinə bağlıdır. Allah kimi istəyirsə, mən yuridilləhu bihi xeyran yufəqqihu fiddin. Allah kimə xeyir istəyirsə, yəni bir şeyin mövcud olması Allahın iradəsinə bağlıdır. Deməli, bu qayda ilə bağlı
belə hesab edirəm ki, yəni məsələləri izah edə bildim və Allah subhanahu və təala-dan istəyirəm dinləyənlər üçün faydalı etsin. İnşallah növbəti dərsimizdə qədərin üçüncü mərtəbəsi ilə əlaqəli olan digər qaydaları zikr edəcəyi. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi.